Salam hörmətli YouTube və TikTok izləyicilərim. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərindən Cavadxan qəsəbəsində, yəni avto zavod qəsəbəsində qarşıda gördüyünüz 6 sot torpaq satılır. Qiyməti 21.000 manatdır. Qiymətindən mən bildiyimə görə mütləq razılışma olmalıdır. Hal-hazırda torpaq sahəsinin arxitekturasını göstərirəm. Torpaq düzmə deyil, yol ilə olan ölçüsü <coughs> bağışlayın. 30 metrdir, içərisə 20 metrdən çoxdur. Yəni 6 sotdan çoxdur. Sənədi sərəncamdır, eyni zamanda arxiv arxivi var. Yenidən bax bu torpaq sahəsinin ərazisini sizə göstərirəm. Qiyməti 21 min manatdır. Qiymətində mütləq razılışma olmalıdır. Deməli bu torpaq sahəsi Avto zavod yolunda yerləşən Daşkın inşaat materialını keçdikdən sonra, yəni şəhərdən gəldikdə təxminən bir neçə yüz metr sonra yolun orta hissəsində Hikmət bulağı deyilən bir bulaq var. Allah qənnəqənin şəhidlərimizə, bütün şəhid bütün Azərbaycan şəhidlərinə qənnəqənə rəhmət etsin. Bax həmin bulağın yanından sola dönərkən, bax bu torpaq sayəsində gedər olan məsafə təxminən belə deyim də 600-700 metr arasıdır. Hal-hazırda həmin küçəni göstərirəm. Gördüyünüz kimi sol tərəfdə işıq qaz xətləri keçir, sağ tərəfdə isə gecə işıqlandırıcı eyni zamanda internet xətti var. Bundan başqa qarşıdan deməli Cüyül Gö rayonuna aid olan bir məktəb yerləşir 8 Mart adına məktəbdir. Bax, bu cürdür, ancaq ərazi Nizami rayonuna aiddir. Yenidən torpaq sahəsinin ətrafını sizə göstərirəm. Dədim kimi qiymətin 21 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Torpaq tökmə deyil. Yenə təkrarlayırəm, deməli yola aid olan hissə ə deməli 30 metrdir. İçərisə 20 metrdən çoxdur. Yenidən bu torpaq sahəsini ətrafını göstərərəm. Gördüyünüz kimi ətrafda çoxlu sayda yaşayış var. Bax belə bir torpaq sahəsinin qiyməti 21 min manatdır. Qiymətindən mütləq razılışma olmalıdır. İndi isə bax həmin yolu göstərərəm. Gördüyünüz kimi yol düzdür, gruntaboydur, enlidir, genişdir. Bax bu cür. Sizlərə uğurlar.